Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Müğənni Xumar Qədimovanın sosial media paylaşımı müzakirə yaradıb. Mətbuat azı bildirir ki, o özünün Instagram hesabında video görüntüsünü paylaşıb. Görüntülərdə dəli olmağıma az qalıb, məni evə kim aparacaq? Deyən əməkdar artistin bu anları izləyicilər tərəfindən tənqid edilib. Əksəriyyət onun sərxoş olduğunu yazıb.